Salam dostlar. Bu gün mən tək başına Polyəndə gəlmişəm. Çünki mən böyük uşağam artıq. Buradan liftlə yuxarı qalxırıq. Burada restoran var. Mən amma oturmaq üçün gəlməmişəm. Oynamaq üçün gəlmişəm. Papağımı, kutkamı çıxartdım. Gedirəm Zoom zonaya. Çox maraqlı oyunlar var. Çox. Bura Falləndi yeni açılmış Əcəmi filialıdır. Mən biraz qorxdum, amma axıra kimi keçdim. Nəysə dostlar, mən oynamağa davam edirəm. Siz də məni izləyin.